Bəxtiyar Vahabzadə bir şeirində belə deyir: Yatmaq istəyirəm sənsizliyimi, yuxu dənizində batıram deyə. Yuxumsa kölgəni öz kölgəm kimi, izləyir qısqanıb səni hər şeyə. Yuxum qaçaq düşüb məndən yan gəzir, yuxum küçələrdə sərgərdan gəzir. Həsrətin açılıb kipriklərimdən, yuxum da gəlmir ki, heç olmasa mən itirim, batırım səni yuxumda. Məndən vəfalıymış sənə yuxumda. Yuxum qaçaq düşüb yatanmıram mən. Yuxum qorxub qaçıb fikirlərimdən. Gəzmək istəyirəm sənsizliyimi, yollarda itirim, unudum tamam. Hara gedirəmsə xatirən kimi, ağır bir yük ilə qarşılaşıram. Səni itirmişəm, neyləyim ancaq, hər zaman hər yerdə görünür yerin. Yox dözə bilmirəm. Dərd ondadır ki, özündən ağırdır xatirələrin. Şirin xatirələr bir tikan kimi yollara səpilib dəstəbədəstə. Xatirən tikandır, cızır qəlbimi. Yoxluğun duz səpir yaramın üstə. Yaddaşım elə bir günəş ki, gün ki, dünəni nur kimi görürəm aydın. Deyirəm yaddaşım elə ölsün ki, mənə dünənimi xatırlatmasın. Gülmək istəyirəm ürəyimdəki höngürtü səsini batırmaq üçün. Bilmirdim məhəbbət bir cəllad təki, mənim gülüşümü öldürmüş bütün. Yandırdı könlümü bu soyuqluğun. Var ikən, sağ ikən yox olmuşam mən. Gör necə güclüsən sənin yoxluğun. Mənim varlığımı aldı əlimdən. Gör necə güclüsən sənin yoxluğun. Mənim varlığımı aldı əlimdən. Başımda tufan var, könlümdə çovğun. Arzu da, fikir də qaldı yarıda. Gör necə güclüsən sənin yoxluğun. Mənə ögey etdi doğmaları da. Fərəhim, sevincim dünəndə qaldı. Dərdimdə, qəmimdə yaşarsan mənim. Dərdimdə, qəmimdə yaşarsan mənim. Yoxluğun gör necə qələbə çaldı. Bu günüm ölüdür, yaşar dünənim. Çaldım öz könlümü ayrı simdə mən. İlişib qalmışam dünənimdə mən. İlişib qalmışam dünənimdə mən.